Müsahibim Milli Şuranın prezidentliyə yeni vahid namizədi Cəmil Həsənlidir. Siz bəyan etdiniz ki, mübarizənizdə yolunuz tarixi baxımından Rəsulzadə yolu, bugün baxımından Elçibəy yoludur. Bu nə deməkdir? Necə reallaşdıracaqsınız? Bu, əlbəttə, tam milli müstəqillik yoludur, demokratiya yoludur və xalqımızın firavanlığı, müstəqilliyimizin xalqımızın ruhuna topma yoludur. Bu, ərazimizin bütövlüyü yoludur, Azərbaycanın suverenliyi yoludur. Və ilk dəfə olaraq 18-ci ilin may ayının 28-də elan olunmuş istiqlal bəyannaməsinin açdığı bir yoldur ki, bunun beşiğinin başında Məmməd Əmin Rəsulzadə və onun silahdaşları dayanırdı. 91-ci ildə də Azərbaycan öz müstəqilliyinə Əbülfəz Elçibəyin rəhbərlik etdiyi xalq cəbhəsinin apardığı böyük mübarizə nəticəsində hesab edirəm ki, Rəsulzadə Elçibəy yolu kifayət qədər milli taleyimizlə bağlı bir yoldur, əxlaqlı bir siyasətdir və milli maraqlarımıza uyğun bir siyasətdir. Siz indiki rejimə qalib gəlməyi necə görürsünüz? Hansı metodlarla qalib gəlmək istəyərdiniz? Valla, ben indi onu açıqlamaq istəmirəm. Bu seçki prosesidir və seçki prosesinin öz qaydaları var, öz gediləcək bir yol var və hər bir namizəd seçkiyə qatılanda əlbəttə qələbə çalmaq ümidi ilə qatılır. Amma bununla bərabər nə dərəcədə bu qələbənin, reallığın təmin eləmək mümkündür, onu seçki prosesi göstərər. Seçki qabağı mühit sizin üçün ədalətlidirmi? İqtidar namizədindən eyni bərabər şəraitdə təbliğat aparmaq, iş görmək imkanları varmı? Yox, seçki təbliğatı hələ başlanmasa da qanunvericilik üzrə artıq namizədlərdən biri dövlətin resurslarından öz xeyrinə istifadə edir və dövlətin nəzarətində olan televiziyalardan, mətbuatdan, dövlətin deməli resurslarından təbliğat üçün istifadə olunur. Buna əmək haqlarının seçki dövründə artırılmasını aid etmək olar. Baxmayaraq ki, biz əmək haqqının artmasının əleyhinə deyilik və Azərbaycan xalqı daha layiqli, daha normal bir həyat haqqına malikdir. Amma bununla bərabər seçkiyə start verdikdən sonra namizədlərin birinin dövlətin resurslarından istifadə etməsi bu seçki qanunvericiliyinə ziddir və eyni zamanda dövlətin nəzarətində olan televiziyalarla adı reklam qoyulmasa da artıq namizədlərdən birini, yəni hakimiyyətin namizədinin təbliğatı gedir. Seçki qanunvericiliyi ədalətlidirmi təbliğatı baxımından? Təbliğat apara bilirsinizmi? Əvvəla təbliğat üçün müəyyən bir vaxt ayrılacaq və təbliğat, seçki təbliğatı da həmin vaxt aparılacaq. Amma bu vaxt çox məhduddur və ədalətli deyil. 21 gün ərzində bütöv Azərbaycanın seçici dairəsini əhatə etmək mümkün deyil. Respublikada 80-dən yuxarı rayon var, amma bütün bu rayonları əhatə etmək üçün cəmisi 21 gün vaxt verilir. Bu, hətta fiziki cəhətdən mümkün deyil. Bunu yalnız təbliğata ehtiyacı olmayan, yəni xalqın səsinə maraqlı olmayan bir hakimiyyət edə bilər. Milli Şuranın sədri Rüstəm İbrahimbəyovun Azərbaycana gəlməsi mümkündürmü indiki vaxtı və onu çağırırsınız Azərbaycana? Heç eləyirəm, mümkündür. Mən əlbəttə çağırıram və ümid eləyirəm ki, gələcəkdə. Sizin prioritetlərinizdə, mübarizə prioritetlərinizdə əsas hansı amillər durur? Yəni, Ermənistan-Azərbaycan münaqişəsi var, Azərbaycanın xarici siyasət prioritetləri, yəni sizin xarici siyasətinizdə prioritetlər indiki hakimiyyətdən nə ilə fərqlənir? İlk növbədə mən sosial deməli sahəyə diqqət yetirmək istəyərdim. Azərbaycan xalqının yaşam haqqı bundan daha yüksək səviyyəyə layiqdir və bu günləri Azərbaycanda böyük neft gəlirləri olmasına baxmayaraq əhalinin geniş dairəsi çox aşağı səviyyədə yaşayır. Əmək haqqları, pensiyalar, məvaciblər həddindən artıq aşağı səviyyədədir və Azərbaycanın imkanları ilə deməli uyğun deyil bu. Belə neft gəlirləri olmayan ölkələrdə həyat səviyyəsi bir sıra əlamətlərə görə Azərbaycandan
üstün təsir bağışlayır. Ona görə də mən ilk növbədə Azərbaycan xalqının daha layiqli, layiq olduğu bir həyat tərzinə sahib olmasının vacib hesab edirəm. Qarabağ məsələsinin ədalətli həllin vacib hesab edirəm. Belə ki, Qarabağ bir vaxtlar, məsələn 10 il əvvəl ictimai fikirdə ön yerləri tuturdusa, indi heç 10-cu yerləri tuturdu, yeri də tutmur. Yəni, hakimiyyətin yeritdiyi siyasət, şov biznesi və deyək, televiziyaların həddən artıq yüngül dəyərlər üzərində qurulmuş proqramları xalqımızı Qarabağ dərdindən uzaqlaşdırdı. Bu, Azərbaycan xalqının maraqlarına uyğun deyil və mən ərazi bütövlüyünün təmin edilməsi, sosial rıva, ədalətin, ədalətli bir cəmiyyətin qurulması Azərbaycanın müstəqilliyindən, onun təbii zənginliklərindən hər kəsin faydalanması siyasətin vacib hesab edilir. Xarici siyasət prioritetlərimiz indiki siyasətdən nə ilə fərqlənəcək? İndiki siyasət balanslı siyasət əsaslanır deyirlər. Bilirsən deyirlər, amma hardadır o balans? Və o Azərbaycanın bütün xarici siyasəti işğal olunmuş ərazilərin azad edilməsi istiqamətində qurulmalıdır. Çünki əgər bir dövlətin ərazisi işğal altındadırsa, xarici siyasətin ayrı hədəfi ola bilməz. Ona görə də Azərbaycanın bütün siyasət resursları işğal altında olan ərazilərin azad edilməsinə yönəlməlidir. 20 ildə 20 metr torpaq azad edilməyib. O balans nədən ibarətdir? Milli Şuranın yeni vahid namizədinin Rusiyanın Avrasiya İttifaqı və Avrasiya Gömrük İttifaqına münasibəti necə? Bilirsən, Milli Şura bu istiqamətdə deməli, seçkidə iştirakı müzakirə edərkən bu məsələlərə deməli, yəqin ki, ətraflı şəkildə müzakirə edəcək, amma bir növrədən də, yəni Milli Şuranın bəyannaməsində də Avro-Atlantik məkana inteqrasiya prioritet bir istiqamət kimi bəyanatda da öz əksini tapmışdır və hesab edirəm ki, Azərbaycan xarici siyasətinin əsas istiqaməti bundan ibarət olmalıdır. Sizin kəmərlər siyasətiniz necə olacaqdır? Neft kəmərləri, qaz kəmərləri siyasətiniz? Əvvəla bu bizim siyasət deyil, bu xalqın siyasətidir və təbii zənginliklər xalqa məxsusdur. Hər bir hökumətin də borcudur ki, daha əlverişli formada onu beynəlxalq bazarlara çıxarsın. Azərbaycan xalqı daha deməli maksimum formada bundan yararlansın. Amma faktiki olaraq Azərbaycan xalqı neft-qaz gəlirlərindən uzaqlaşdırılır və neft gəlirlərini demək olar ki, Azərbaycan xalqına elə bir aidiyyəti yoxdur. Baxmayaraq ki, büdcənin formalaşdırılmasında neft-qaz gəlirlərindən olan transferlər əhəmiyyətli rol oynayır. Amma mənim fikrimcə neft gəlirləri hesabına indiyə qədər geniş bir infrastruktur yaradılmalıydı ki, bu edilmədi. İnsanların iş haqqı var, insanların normal yaşayış haqqı var, buna nail olunmadı. Və Azərbaycan neftindən hər kəs faydalanır, bir Azərbaycan xalqından başqa. Avropa İttifaqı və Amerika ilə münasibətlər sistemini necə görürsünüz? Əlbəttə, bu münasibətlərin mən normal inkişafda olan münasibətlərin vacib hesab edirəm və Amerika elə bugünün özündə də Azərbaycanın strateji müttəfiqidir və bu strateji müttəfiqi genişləndirmək qarşılıqlı faydalı əməkdaşlıq şəraitində münasibətləri daha da inkişaf etdirmək vacibdir. Son sualım. Namizədliyiniz irəli sürüləndən sonra həyatınızla bağlı, ailənizlə bağlı təhlükəli hallar olubdumu və bununla bağlı nə deyə bilərsiniz? Mən hesab eləmirəm ki, təhlükəli hallar olub, amma buna cəhdlər olubdu. Artıq ayın 24-dündən etibarən, yəni avqustun 24-dündən etibarən mən ətrafımda cərəyan eləyənləri deməli, müşahidə eləyəndə hiss elədim ki, mənim fəaliyyətim nəzarət altındadır, izləndirəm, yaşadığım ev, həyat deməli, izlənilir. Hətta ANS ayın 24-dündə saat 6-da bir çəkiliş eləmək istəyirdi. Bizim çəkilişlərin özünü də uzaqdan çəkdilər. Bu mənim diqqətimdən yayılmadı. Bir xırdapara şeylərə də cəhdlər olunur və hiss eləyirəm ki, bizim
yaşadığımız ərazidə yeni adamlar peyda olur. Nə qədər onlar xoş niyyətlə olur, bunu mən deyə bilmərəm.